60 hektar ərazidəki müşahidə zamanı ərazinin 40 hektarında həşərat aşkar edilib. Hazırda ərazidə yastıca və mənənə adındakı həşərata qarşı mübarizə tədbiri başlanıb və Beyləqan rayonu bitki mühafizə və zərərsizləşdirmə mərkəzi tərəfindən əraziyə çiləyici aqreqat cəlb olunub. Əsas məqsəd isə ziyan vericinin vaxtında məhv edilməsi və sahəyə vuracağı ziyanı aradan götürməkdir. Yapardığımız hal-hazırda müşahidələr zamanı 60 hektar ərazidə müşahidə aparmışıq, bir 40 hektar ərazidə sirayətlənmə var və həmin 40 hektar ərazidə də həmin mübarizəni aparacağıq. Nələr müşahidə olunub orada, hansı həşəratlar? Deməli, dediyimiz kimi, orada əsasən mənlə və tripslərdir, bir də kamstok yastıcalardır. Hal-hazırda deməli, biz inseksilərdən istifadə edirik. Həmişə də lazım olduqda biz deməli mərkəzə o barədə məlumat veririk və mərkəzdən deməli lazım olan vaxtı mütəmadi olaraq günündən və saatindən asılı olmayan nə vaxt lazım olsa həmin dərman preparatları ilə biz təmin olunuruq və öz mübarizələrimizi aparırıq. Aydın Yafərzadə, Elgiz Abdurrahmanov, Dünya TV.